Mən demək İsa müəllim, mənim nəvəm Süleymanlı Pərviz, mənim nəvəmi bura demək gətiriblər. Burdan 2 həftədir çıxıb nəvəm. Orta məktəbin 10-cu sinifdən xəstələnib gətirilib. Burada 2-ci dəfədir burada yerləşdirir. Təzəli ilə çıxıb. 2 həftədir yenə bunun halı pisləşib, yenə gətirib burada günləri yerləşdiriblər. Öz yerinə yox. Öz yerinə yox. Qəssən aparıblar orada. Yəni ki, daha ağır antisanitari olan yerdə burada yerləşdiriblər ki, təzədəndən bunu yenə başqa məmmalar ucubatına öz yerinə gətirib qoysunlar. Nə konkret nə, nəsə sizdən umurlar, nəsə istəyirlərmi bəlkə öz yerinə qoymaq üçün? Bəli, biz bura əvvəllər də bula ummalarını təmin eləmişik, necə lazımdır, hər tərəfli. Buranın demək, həkimləri çox laqeyd münasibətdədirlər uşaqlar xəstələrə qarşı. Məsələn, buranın professoru Gərəybəyli var. O birbaşa baxıb müayinə müalicə eləməlidir. Professor Gərəybəyli. O bir dəfə də mənim uşağımı müayinə eləmir, baxmayıb. Ancaq burada öz həkimi var, xəstəsi. Daha şöbə müdürü belə əhəmiyyət vermir bu xəstələrə. Siz əgər girsəz ikinci mərtəbəyə baxsaz buradakı vəziyyətə, antidəhşətə gələrsiniz. Burada tualetlər nə gündədir? Burada insanların vəziyyəti nə gündədir xəstələrin? Siz burada, mən müraciət edirəm Səhiyyə Nazirinlə. Bura bir baxsın, baş çəksinlər. Bu xəstələrin dəqiq diaqnozların tam müalicə olmalarına konkret mütəxəssislər cəlb olunsun və müalicə yazdıqdır bu uşaqlar. Məsələn, burada yatır. Nətər olur ki, Mirşahinin oğlu burada yatır. Hələ, burada yatır, öz yerində gələn kimi onu oraya yerləşdirirlər. Mirşahin kim? Jurnalist yoxdur Mirşahin, o burada yatır. İllərlə burada yatır. Nətər olur ki, xadiməni evakuasiya edirlər, komandirovka edirlər oğlundan Lerikə. Amma mənim nəvəm gedib cavan uşaq 30 yaşında, 40 yaşında narkomanlarla yatızırlar burada. Öz yerinə gərək mən bura pul verəm ki, öz yerinə gətirib yatızırlar. Deməli, belə başa düşdüm ki, bu kliniki psixiatriya xəstəxanası həm böyüklər üçün, həm uşaqlar üçün. Bəli, burada hamısı, qadınlar da var, hamısı var. Amma qanun icazə vermir ki, uşaqları böyüklərindən bir yerə salın. Bunun həddi buluğa çatmayıb. Onun elə 17 yaşı var. 17 yaşı var. Onu aparıb soxublar üzadan. Çünki burada, burada məlum deyil, başa kim kimdir, mavin kimdir, müdür kimdir. Çünki tanımaq olmur. Mən Səhiyyə Nazirinə müraciət edirəm, bura məşğul olmaq lazımdır. Bura ağır acınacaqlı vəziyyətdədir. Mən nəvəmdən ötürü canımı qoymağa gəlmişəm bura. Gəlməmişəm. Nətər olur ki, 2 həftə çıxır uşaq təzəndən yenə bura düşür. Nə müalicədir bu? Hansı müalicədir bu? Bir də soruşum. Yəni uşağınızda həqiqətən xəstəlik varmı? Xəstəlik Gərəybəyli deməlidir. O da gəlib baxmıyor. Bu vaxtacan baxmıyor mənim uşağım. Dəfələrlə demişəm gəlib baxsın professor. Professor baxsın, müayinə eləsin uşaqları. Baş həkim gəlmir içəri. Burdan girəndə 2 dənə yer var. Biri burada, yəni güya ki burada özəl yerdir. Pulla olan yerlər, belə desək. Mirşahinin uşağı saxlanan yer. Bu, mənim o uşağı, nəvəm orada yatırdı. Yuxarıdan keçirtməkdən ötürü bura müavinətlər ödəmək lazımdır. Konkret nə qədər ödəniş? Hə? Yəni, baş həkimdən soruş o bilir. Gətir bir dənə adamı yatızır burada, özün bilərsən. Özün öz şükurundan keçir də bağışla məni. Gəl öyrənim. Yox, mən deyə bilmərəm. Gəl bir dəfə yoxlat bir adamı. Gətir yatızır burada bilərsən. Nə nədir, nə nədir. Söhbət ondan getmir. Söhbət puldan demir. Mən pul davası eləmirəm. Mənim sözüm odur ki, bu uşağı öz yerinə niyə yatızdırmam sən aparıb atırsan ora? Tezə çıxıb da buradan. Öz yerinə qoy da. Düz adamsan sən. Bu bir. İkincisi, uşaq həddi bulağa çatmayan uşaqdır. Sən bunu niyə müalicə eləməmsən, buraxmısan evə? Sən həkimsən bunun. Sən bunun professor niyə baxmır buna? Niyə bu? Mən mövqe öyrənim. Mövqe öyrənim. Mən çək oradan. Xahiş edirəm, çıxın mövqe bildirin. Mövqe bildir. Mövqe bildir burada. Şikayətçi var burada, mövqe bildirin. Mövqe bildirin. Növbəti həkim. Növbətçi həkim. Gördüm. Utanırsın.